many MBA academies around the world. MBA və ABF təqdimat mərasimi keçirdi. Amerika Milli Basketbol Assosiasiyası və Azərbaycan Basketbol Federasiyası arasında imzalanmış saziş əsasında Junior MBA Azərbaycan Liqasının yaradılmasına həsr olunmuş təqdimat mərasimi keçirdi. 29 yanvar tarixində MBA və ABF Azərbaycanda 12-14 yaşlı məktəbli oğlan və qızlar arasında Junior MBA Basketbol Liqasının yaradılması ilə əlaqədar konfrans keçirmişdi. Junior MBA Azərbaycan Liqası ölkə üzrə məktəb şagirdlərinin bu liqada iştirak edən oğlan və qızlar dan təşkil edilmiş komandalar MBA-da çıxış edən 30 komandan təmsil edərək MBA klublarının adını daşıyacaq və həmin klubların formasında çıxış edəcək. Layihənin əsas məqsədi yeniyetmələrin basketbola cəlb edilməsi, daha peşəkar səviyyədə təşkili və icrasıdır. Qeyd edək ki, layihə çərçivəsində 75 ölkədə 51,5 milyondan çox yeniyetmə, liqa oyunları, məktəbli planlaşdırma seminarlar, bacarıq müsabiqələri və digər şəkildə təbliğat kampaniyaları həyata keçirilir. MBA-nın vitse-prezidenti Neil Mayer qeyd etmişdi. Azərbaycanda ilk dəfə Junior Liqasının keçirilməsi vasitəsilə ölkədə uşaq basketbolunun inkişafına töhfə vermək və Azərbaycan Basketbol Federasiyası ilə tərəfdaş olmaqdan məmnunluq hissi duyuruq. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, Basketbol Federasiyasının prezidenti Nadir Nəsibov, Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Lee Litzenberger, Amerika Milli Basketbol Assosiasiyasının vitse-prezidenti Jesus Buena Pascual və media nümayəndələri iştirak etmişdi. Yarışlar artıq demək olar ki, başlayıb. Çünki seçmə oyunlar məktəblər arasında çempionat keçirilir və o çempionatın yekun nəticəsinə görə biz seçim edəcəyik. Ondan sonra martın əvvəlində draft, yəni püşk atma mərasimi olacaq və komanda, hansı komandalar NBA-in, hansı komandaların idman formalarını geyinəcəklərsə, bununla da start veriləcək. Mart, aprel, may ayına qədər, may ayının tarixini indidən deyə bilməyəcəyik, sonra müəyyənləşəcək. Orada da final oyun, play-offdan sonra final oyunları olacaq. Təbii ki, ən birinci addım, mən bayaq dedim, birinci addım Junior NBA-in bura gəlməsidir. Bu çox vacib bir amildir basketbolun gələcəyi üçün. Çünki hamı 6 yaşından sonra düşünəcək ki, mən Junior NBA hansı bir komandasında oynamaq istərdim və o onun arzusu olacaq. Çempionatlarda iştirak edəcəklər, mübarizə aparacaqlar və bununla da deməli bu inkişaf başlayacaq. İkinci mərhələ, biz deyirik, universitetlərdə, institutlarda basketbol idman növünün səviyyəsini qaldıraq və burada mütləq olacaq. Ondan sonra təbii ki, mən inanıram, həmin siz dediyiniz basketbolçuları biz yetişdirəcəyik və inşallah biz 6-7 ildən sonra bu adları biz görəcəyik. Avropada da, Amerikanın özündə də və başqa etiketlərdə. Mən belə düşünürəm.